İyulun 22-sində saat 17 radələrində Abşeron rayonu Mekalon qəsəbəsi ərazisində 2005-ci il təvəllüdlü Abbasov Sərdar Sərxanoğlunun kəsilmiş-deşilmiş xəsarətlərdən ölməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Abşeron rayon prokurorluğundan verilən məlumata görə araşdırma zamanı 2005-ci il təvəllüdlü Mirzəyev Fərid Nafisoğlunun aralarında yaranmış mübahisə zamanı bıçaqla Sərdar Abbasova xəsarət yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Abşeron rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanıb. Fərid Mirzəyev iş üzrə şübhəli şəxs qismində saxlanılıb. İbtidai istintaq davam etdirilir.